gaz yandıra bilmirik. Dolanışımız çok çətindir. Prezidentimizdən xahiş edirəm, gəlsin gözləri ilə görsün. Ev başımıza uçur, kömək istəyirik. Bəs kimdən kömək istəyir? Pis yola mı düşək? Əxlaqsızlıq meriyyək. Kanalımıza müraciət edən Ağstafa rayon sakini Ramilə Nağıyeva bildirir ki, onların dolanmaq üçün maddi vəziyyətləri çox aşağıdır. Vətəndaş qeyd edir ki, yaşadıqları ev yararsızdır, imkan olmadığı üçün də evi təmir etdirə bilmirlər. O əlavə edir ki, bununla bağlı rayon icra hakimiyyətinə müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək yardım istəyir. Kənan müəllimin yanına yaxınlaşdıq. Günə Badrınla ikimiz də getdik. Şikayətimizlə bağlı bildiriş elədik. Bizim evdə bir dənə xəstə uşaq var. 4-5 uşağımız var. 2 bacıyıq, boşanmışıq. Bizim yaşadığımız yer bax budur. Prezidentimiz görsün. Xahiş edirəm, prezidentimiz bizə kömək olsun. Səsimizə səs versin. 2 qadın xaylanır. Bir xəstə anamızdır. İşləyənimiz yoxdur. Günə 10 manata gedib işləyirsən, uşağın çörək pulunu qazana bilmirik. Mən bilmirəm uşağın müalicəsini elədim, bilmirəm qırıq polumu düzəldim, bilmirəm ayaq yolunu, biz qonşuya gedirik ayaq yoluna. Dünən icranın qəbuluna düşdük, Sənan müəllimin qəbuluna düşdük, bizə dedi gedin başqa kanallara müraciət edin, bizə əmir yoxdur sizi kimlərinə kömək eləməyə. Bizim vəzifəmiz sizi kimlərə kömək eləmək deyil. Prezidentimiz İlham Əliyev, sizə xahiş edirəm. Bəs bu icraların vəzifəsi kimə kömək eləməkdir? Varlılara mı kömək eləyir? Biz ona dedik ki, dünən bəs bizi kimi insanlara kömək eləmişsinizsə, kimin kimi insanlara kömək eləyirsiniz? Bizə deyir ki, biz yalnız şəxs insanlara bir də ki, evdə ölüsü düşən insanlara kömək eləyir. Bəs bizə də deyir ki, sizin vəziyyətinizdən xəbərdarıq. Biz kanal 13-ə çəkdirmişik bir dəfə, evimizin çəkilişi ilə bağlı kömək istəmişik. Onlar da icradan gəlib Sənan müəllimizə, hamısı yoxlayıblar. 2-3 ay bundan qabaq bir dənə köməkliyik eləmiyik. Bizim şəraitimiz budur, yağış yağanda başımıza yağır. Yəni ki, biz bax belə dolanırıq, bizim dolanmamış çətindir. Bax, bir otağa bu boyda ailə sığır. Mənim oğlumun 12 yaşı var, xəstə əqli küsürü var. Körpə bu uşağın ayağı davanı yaradır. Ayağına mazalı çəkə bilmirik. Qaz yandıra bilmirik. Dolanışımız çox çətindir. Prezidentimizdən xahiş edirəm, gəlsin gözləri ilə görsün. Ev başımıza uçur, kömək istəyirik. Bəs kimdən kömək istəyir? Pis yola mı düşək? Əxlaqsızlıq mı eləyək? Bəs prezidentimiz xahiş edirəm, Allahın qutuna nədir, hamama nədir? Bir ayaq yolusu olmasın. Başqa çarəm yoxdur, köpələrimiz var. Bax, 5 dənə uşağımız var, biri də çağa işlədir. Nömrəmiz də deyirik, sim nömrədir. Yəni, bizə köməkliyə etmək istəyənlər xahiş edirəm, bu nömrəyə müraciət eləsinlər. 968-81-47 050 ilə. Xahiş edirəm, biz Ağstafa rayonunda qalırıq. Biz icranın qəbuluna düşdük, dünən də dedik ki, yəni belə-belə bizə kömək edin, xahiş edirik, körpələrimiz yetir. Neçə dəfə yıxılıb, mənə deyir ki, neçə dəfə bir sözü təkrarlayırsan. Mənim bacım dedi ki, onda Mehriban xanıma xəbərdar, yəni necə deyim, məktub yazadam ki, bizə kömək eləsin. O da qayıdıb deyir ki, şikayət eləməyin, amma yazın ki, köməkliyi eləyərsiniz. İcra yaxın qoymur bizi, xahiş edirəm, prezident İlham Əliyev, məni əgər eşidirsinizsə, səsimi görürsünüzsə, eşidirsinizsə, xahiş edirəm, bizə dəstək olun. Bu boyda körpələri boylu küçük qoymayın. Kanal 13 olaraq məsələ ilə bağlı Ağstafa rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdürü Sənan Mustafayev açıqlamasında bildirdi ki, vətəndaş icra hakimiyyəti tərəfindən qəbul edilib və dinlənilib. Mart ayında isə Ramilə xanımın müraciətinə baxılacaq və ona köməklik göstəriləcək. Mən o həyətdə olmuşam onun müraciətinlə əlaqədar. O gəlinin müraciətinə qədər, o fərdi yaşayış evidir, onların mülkiyyətində olan yaşayış evi. Və yaşayış evi baxımsızlıqdan o vəziyyətə düşübdür. Yanımda olubdur o vətəndaş. Bizim əsasnamədə yerli icra hakimiyyəti orqanlarının əsasnaməsi var. O əsasnamədə konkret yazılıb kimlərin yaşayış evlərinin bərpası, təmiri üçün kömək eləmək olar. Yəni, ola bilsin ki, biz məsələ qaldırarıq hansı orqan qarşısında. Mart ayında bizim büdcəmizdə vəsait nəzərdə tutulur. Yəni, o müəyyən prosedur, qaydalar var. Sənədləşmə gedəndən sonra biz ona köməklik eləmək məsələsinə baxacaq. Vətəndaşın istədiyi odur ki, təcili olaraq ona kömək olun. Yəni, uzun illərdir o vəziyyətdədir. Bugün artıq deyir ki, təcili olaraq mənə kömək olunmalıdır. Bizim də yəni, bu məqsəd üçün hal-hazırda maliyyə imkanımız yoxdur.